7, 6, 5, 4, 3, 2, 1, 0. Öptüm, canım sen. Ben Mehmetov Feyyaz Adcızaloğlu, Aksuray'ından sizleri salamlayıram. Hörmətli Kemal müəllim, 20 dekabr 2022-ci il sizi ad günü münasibətilə ürəkdən, səmimi qəlbdən təbrik edirəm. Sizə uzun ömür, ailə saadəti, həyatda ən gözəl nemət olan möhkəm can sağlığı arzulayıram. O günlər olsun ki, siz 100 illiyi qeyd eləyəsiniz.